Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Azərbaycan milli komandasının İtaliya ilə oyunundan danışırıq və eləcə də 21 yaşlardan ibarət milli komandamızın Avstriya ilə maçına yer ayırmağa çalışacağıq. Və ilk hissədə əsasən taktiki gedişlərdən danışdıq. Başlayırıq digər məqamlara toxunmağa. Rzayevlə başlayacağım. Burada bir sıra məqamlar var idi. Azərbaycan milli komandası ilk dəfə Bakı Olimpiya stadionunda oyun oynayırdı və bəlli olduğu kimi 48 minə yaxın tamaşaçı toplanıb stadiona. Həqiqətən gözəl bir məqamdır, yəni bu qədər tamaşaçının qəbul olunması. Eyni zamanda Rəşad Sadıqovun 100-cü oyuna çıxması məqamı var idi və sonradan yəni bir çox məqamlar toxunuldu. Yəni onu qeyd eləyəcək, Azərbaycan millisinin himn oxunması. Bu barədə qısaca fikirlərini bilmək istərdim. Səncə Bakı Olimpiya stadionu gözlənilərini verdi mi? Yəni həmin atmosferi yarada bildi mi Azərbaycan millisi üçün? Əvvələ başlayaq ondan ki, yəni Avropa oyunlarına görə ərsəyə gələn bu stadion doğrudan da çox möhtəşəmdir. Sağ olsun dövlətimiz ki, belə bir idman qurğusunu Azərbaycana, Azərbaycanlara bəxş edib stadionu söz ola bilməz. Təşkilatçılıqda çox böyük problemlər var idi. Könüllüləri qoymuşlar ki, ora insanlar stadionun içərisinə girəndən sonra, çünki ilk futbol maçıdır və insanlar ilk dəfə idi ki, bu stadiona gəlirdi. Biletə baxırım məsələn, çünki 15-ci sektor, 27-ci sıra. Yaxınlaşırlar könüllülərə ki, hara gedim, harada oturum. Könüllü çeynini çəkir ki, bilmirəm. Bu, əvvəlcədən federasiya bu işə baxmalıydı, təlimatlandırmalıydı ki, könüllüləri insanlar rahat biletlərinə uyğun, yerlərinə uyğun gedib yerlərini tuta bilsinlər. Mən sizə bir məqam vurgulayım, yəni həqiqətən ciddi o problem idi, yəni könüllülərin bilməməsi. Amma onların arasında bəziləri var idi ki, yəni çox adam razı idi, onları da kim kömək eləyib? Mən soruşdum bəzilərlə, Avropa oyunlarının açılış və bağlanış mərasimində orada olmuş könüllülər çox kömək eləyib tamaşaçıya. Görünən o idi ki, bu seçim zamanı onlardan istifadə olunmayıb. Yəni, orada olanlar bilirdilər. Bunlar isə, yəni, bilmirəm. Sadə bir məqamından vuruluyum. Çox doğru buyuruldu. Mən elə 90-cı illərin əvvəllərinə bir xatırladım. Azərbaycanda hətta Tofiq Bəhramov stadionu elə bir vəziyyətdə idi ki, həmin dönəmdə heç UEFA tərəfindən qəbul olunmamışdı və ilk, belə deyim, rəsmi beynəlxalq oyunumuzu biz Sumqayıtda keçirməli olmuşduq. Turan Fənərbaxçı oyunu. Və doğrudan da möhtəşəm bir stadiondur. O ki, qaldı təşkilatçılığından bağlı, buna təcrübələnmək lazım deyil. 3 aydır Azərbaycan millisi İtaliya qarşı necə oynayacaq? Yox. AFFA-nın baş katibi tərəfindən İtaliyanın kubokunun kopyasının Azərbaycana gətirilməsi və onlarla, belə deyim, şəkil çəkdirilməsi idi. Tribuniyaya getmək yox. O kubokun kopyasının yanına gedmək üçün könüllülər mütləq şəkildə onu bilirdilər və aparıb çatdırardılar. Təbiidir ki, təşkilatçılıqla bağlı müəyyən, ümumiyyətlə, psixoloji baxımdan problemlər var idi, amma stadion möhtəşəmdir və həqiqətən Azərbaycan futbolu adına, Azərbaycan xalqı adına oyuna baxaraq bütün Avropada qürur duyduq. Sənin sonra futbolçular meydana çıxanda uşaqların ki, əllərindən tutub çıxdılar. Hava yağışdı, qısa qol geyindiriblər uşaqları. Bu nəzərə almaq lazımdır ki, kimsə bəlkə orada xəstələnəcək, bir şey olacaq. Yaxşı ki, futbolçuların bəziləri öz gödəkçələrini onlara verdilər. Azərbaycan himni İtaliya himnindən 20 saniyə yaxın az səslənir. Nəyə görə, səbəb nədir? Bəlkə kimsə bilərək bunu edib. Bunu araşdırmaq lazımdır. Him dövlətin rəmzlərindən, atributlarından biridir. Yəni, bu qədər hörmətsiz yenilməz olmazaq himnə qarşı. Amma niyə qısaltılır? Futbolçularımızın bir ikisini çıxmaq şərti ilə ümumiyyətlə himni oxuyan varmı? Baxsınlar bu fona və digər İtaliya futbolçularına ki, necə, belə deyim, möhtəşəm öz atributlarına və dövlət himnindən necə münasibət göstərdilər və necə oxuyurdular və təbiidir ki, bir qədər əvvəl taktiki gedişlərdə əzimkarlıqdan biz danışdıq. Əzimkarlığın ən böyük, mühüm amili elə budur. Rəşad Sadıqovun 100 oyununa görə təbrik edir onu. Yəqin ki, inanmıram ki, bundan sonra hər hansı bir Azərbaycanlı futbolçu millidə 100 oyun keçirsin. Tək elə bu xoşbəxtlik başqalarına nəsib olsun, amma mən elə başa düşürəm ki, Rəşad deyib ki, Balqarstan oyundan sonra müzakirə eləyəcək. Mən 100% əminəm ki, Rəşad Sadıqov hələ milliyə ən azı bir çıqılda kömək eləyə bilər və xeyir də verə bilər. Yəni, hələ getməməlidir millidən. Burada biz keçən dəfə himn məsələsini vurguladıq. Yəni, üzr istəyirəm, xüsusən də legionerlərdən narazıydıq. Bir baxçaya uşaq qoyanda belə Azərbaycan himnini öyrədə bilirlər ona. Yəni, bu iki həftə ərzində bu yaşlı başlı insanlar bunu öyrənə bilmədilər. Yəni, bunu oxumağa nə qədər çətin bir şeydir ki? Türkiyədə belə bir qanun var. Hansı kluba gəlirsən, sən o dili öyrənməlisin. Onu bizim özümüz elətdirməliyik də. Əgər bu gəlirsə, hər dəfə gedəndə öz evinə, deməlisən ki, sən bu himni öyrənməsən, gəlmə milli komandaya. Onu əlbəttə öyrənməlidir o. Bugün AFFA-da elə məmurlar çalışır ki, birinci onların özlərini öyrətmək lazımdır Azərbaycan dilində normal danışmağı və
ondan sonra legioner futbolçulara keçmək olar. Yəni bunlar hamısı belə deyim federasiya ideologlarından gələn məsələdir. Bir də burada Kamran Ağayevin məsələsində bilmirəm fikirlərinizi öyrənmək istəyirəm. 3 qolda əksəriyyət müdafiəçilər qədər də Kamran Ağayevi qınayırlar. Türkiyədəki oynadığı durum ona mı təsir edir, bilmirəm orada psixoloji gərginlik var, Sultanov nə ilə bağlamaq olar? Həqiqətən mi günahkar idi qapıcı? İstər istəməz öz çempionatında da nəsə işlər düz gedməyəndə bu milli çempionat harada durursa dursun orada da ona təsir göstərir. Çünki o son oyunlarda Qarşıyaka'da bildiyimə görə neçə son oyunlarda məğlub olurlar və Kamran Ağayevin səhvləri olub. İstər istəməz orada olan baskı onun üzərində var hələ. Çünki Türkiyədə istər istəməz hər bir qol buraxanda qapısının üstünə baskı olur. Bu günləri həmin baskı ilə Kamran milli komandamıza gəlmişdi. Mən elə gəl ki, qollarda haradasa səhvləri var. Və mən onunla əlaqələndirəm. Niyə görə Kayseri'də belə deyildi, Qarşıyaka'da belədir. Bu, hər halda futbolçunun üzərində olan baskıdan əmələ gəlir. Bir də fikrinizi üzr istəyirəm, bəla bəsinizi kəsdim. Oyundan öncəki İtaliya yığmasının fikirlər çox yüksək idi. İstər mütəxəssislərimiz olsun, futbolçularımızda da haradasa yəni, danışıqlarına hiss olunurdu ki, elə də pessimist deyirlər, qorxaq deyirlər. Bunu fiziki, daha doğrusu psixoloji hazırlıq kimi qiymətləndirək, yoxsa bəlkə də bu mane oldu, bəlkə də haradasa təsiri oldu bundan. Çünki hətta qələbədən belə, İtaliya üzərində qələbədən belə danışanlar var idi. Buyurun, tam. Belə deyək, bundan öncə Rəşad, futbolçu kimi Rəşadı meydanında əvəz etmək mümkündürsə, lider kimi onu hal hazırda əvəz etmək mümkün deyil. Hər hansı bir futbolçumuz bugün ona hazır deyil. O ki, qaldı Kamran Ağayevdən tutmuş digər yerli, həqiqi yerli futbolçularımıza qədər. Mən onların heç birində belə deyim, günah görmürəm. Futbol, müasir futbol elm deməkdir. İtaliya millisi bu oyuna gəlməmişdən öncə nə ilə üzləşə bilərdi? İtaliya millisinin qabağında Xorvatiya nümunəsi var idi. İtaliya millisi Azərbaycanda xaltırsaydı, ümumiyyətlə, belə deyim, ən yaxşı halda play-off-a da düşə bilərdi. Çünki son turda Norveç millisi ilə evdə qarşılaşırdı. Və bilmək olmazdı ki, İtaliya millisi Azərbaycanda xaltırdıqdan sonra Norveç ilə necə oynayacaq idi. O baxımdan hətta İtaliya millisi Azərbaycandan son dərəcə oyuna yüksək səviyyədə hazırlaşmışdı və bir daha vurladığım kimi müasir futbol elm deməkdir və italyanlar da bunu gəlib Bakıda sübuta yetirdilər. Burada mən bir nömrəli günahkar Prasinetkini görürüm. Rızaev, çünki biz jurnalist olaraq da dəfələrlə vurgulamışıq ki, Almaniyaya qarşı istər oyun olsun, istər digər güclü komandalara qarşı bu tələblər yadımdadır. Məsələn, biz tələb edirdik ki, oyunçumuzdan niyə qorxaq açıqlama verirsin? Niyə? Yəni, oyun başlamamışdan öncə biz uduzacaq, biz heç nə eləyə bilməyəcəyik tipli açıqlamaların verilməməsini bir növü tələb edir diyorlardan. Amma bugün həmin futbolçular artıq danışmağa başladı. Yəni, biz ümid edirik ki, İtaliya yəni, layiqlı oynayacaq, hətta işlərində bəzi niyə də udmayaq tipli. Bu mani olurdu mu, yoxsa elə, bu yaxşı bir məqamdır, bəlkə özünə əminlik məqamıdır? Sənam, mənə elə gəlir ki, Prasineçki İtaliyanı yaxşı təhlil eləməmişdi. Sizə bir söz deyim. Bir il əvvəl biz Palermo İtaliyaya qarşı oynayanda İtaliya o İtaliya indiki İtaliyadan zəif idi. Çünki onda Conte yeni gəlmişdi və istədiyi sistemi, fəlsəfəsini hələ İtaliya milisinə tam yeritməmişdi. Həmin oyunda doğrudan da İtaliya çox rahat oynadı. Bizimkilər çox sıxmırdılar. Aşağı tempoda bir oyun gedirdi. Amma bu oyunda İtaliya çox yaxşı oynadı və mənə elə gəlir ki, Prasineçki rəqibi mənə elə gəlir ki, yox, bunu artıq mən əminəm oyuna baxandan sonra. Prasineçki İtalyanları yaxşı təhlil eləyə bilməmişdi. Bu bir mənalıdır. Burada bir və bunun da acısını bizim futbolçular çəkdilər. Bizim futbolçular italyanların bu cür oynamağına hazır deyildilər. Doğru fikirdir. Və yəni biz burada futbolçularımızı tənqid etmirik və İtaliya millisinə məğlub olmaq qəbahətli bir şey deyil. Yəni bunu açıq şəkildə burada bildirdik. Çünki səviyyə fərqi var. Yəni söhbət futbolçuluqdan gedir. Futbolçu səviyyəsi fərqi var. Amma mən futbolçulardan öncə Sənan bəy bizim mütəxəssislərimizi qeyd etmək istəyirəm ki, İtaliya millisinə qalib gəlməlisiniz. Azarkeş bunu tələb edə bilər, jurnalist tələb edə bilər. Amma hər bir şey doğru, dürüst analizlərə söykənməlidir. Azərbaycan millisinin futbolçuları nə funksional hazırlıqda futbolçumuz əyləşib burada, İtaliya millisindən yüksək deyil, nə ustalıq səviyyəsində yaxın duracaq bir səviyyə deyil. Yeganə nə ilə bunu qarşısını almaq olardı, bir qədər əvvəl dedik, əzmkarlıqla və düzgün taktiki
quruluşla. Və bunların heç biri olmayanda da təbii ki, futbolçular nəyi bacardılar, meydansıda etdilər. Bundan artıqında etmək mümkün deyil. Bir dənə önəmli məqam var, buna çox toxunmaq istəyirəm. Bax, Edi İsrafilov. Rahatsız ki, Edi İsrafilov meydanda ən zəiflərdən biri idi. Və mən bütün o oyun boyu Edi meydanda olduğu müddətdə fikir verdim. Edi'nin pasları Ceyhun Sultanov yarı müdafiəçi olub, üzü dair yarı müdafiəçisi olmayıb, amma həmin mövqədə oynayıb. Edi'nin bütün pasları ya yanaydı, ya da geriyə idi. Nə qədər meydanda qaldı? 70 neçə dəqiqə. O müddət ərzində cəmi mən özüm xüsusilə Edi'nin ilk oyunu olduğu üçün onu diqqətlə izləyirdim. İki dəfə irəli pas oynadı, ikisi də səhv getdi. Gözəl bir məqama toxundu. Və Tahir müəllim, üzr istəyirəm. Edi İsrafilov Azərbaycana gələndə tək gəlmir. Anası ilə gəlir, İspaniyada yaşayırlar. Bacısı ilə gəlir, atalığı ilə gəlir, atası ilə gəlir. 4 nəfər. 4 nəfərin İspaniyadan bura gediş-gəliş xərci və ailə üzvlərində oteldə qalması afan hesabına olur, düzdürmü? Gəlib çıxır 10 min manata yaxın, 7-8 min yaxın. Və bu adam da, baxıram ki, qaranın yarısı deyil, rahidin yarısı deyil. Zirədəki tərzini çağırsan, ondan yaxşı oynayacaq. Nə bilim, digər bir klubdan hansı daha yarım dəfə, ondan yaxşı oynayacaq. Pavel Paşayev, neçənci oyundu gəlir, bir dəqiqədə meydana çıxmır, ehtiyatda qalır. Ukraynadan bura gəlir. Gediş-gəliş, bir 2-3 mində hər dəfə Pavelə xərc çəkir. Qardaş, niyə görə? Bu, göydən gəlmir ki bu pul. Sokarın puludur, dövlətin puludur. Əlbəttə bu pul niyə sağa-sola xərclənməlidir, boş yerə? Hələ, Pavelin yerinə hər hansı bir klubumuzda oynayan sağ cinah müdafiəçisi gəlib 18-90 dəqiqə ehtiyatda otura bilməz. Razıyam. Bu, o milli ilə bağlı artıq yəni digər məqam da var. Təəssüf ki, yəni vaxtımız daraldığı üçün bu qeyd olunmalıdır. 21 yaşlardan ibarət milli komandamız var. Bu hal-hazırda bizim gələcəyimiz sayılan 21 yaşlardan ibarət milli komandamız, hansının ki baş məşqçisinin də yəni yerli olmasını biz də istəmişik, xüsusən də Ceyhun Rzayev. Yəni sualım sənədir. Bu barədə fikirlərini istəyirəm. Yaşar Vahabzadə təyin olunanda ən çox sevinənlərdən biri sən idin. Yəni Azərbaycanı istəyənlərdən biri sən idin. Burada yəni efir vasitəsilə də bildirmişdin ki, qoy onu qoysunlar, işləsin, özünü sübut eləsin və təəssüf ki, artıq Azərbaycan milli komandası bu gündədir. 0-7 hesabı ilə məğlub olmuşuq və bu günlərdə həmin müsahibəni oxudum. Komanda saytına Yaşar Vahabzadənin müsahibəsini oxudum və mən belə başa düşdüm ki, Yaşar Vahabzadə özündə böyük ölçüdə günah görmədi. Yəni, bu məqlubiyyətə görə onun açıqlaması da var idi ki, siz oyuna baxmamışsınız, birinci hissədə biz layiqli oyun oynadıq, bir topumuz dirəkdən qayıtdı. Nələr deyə bilərsin? Kaş ki, oyuna baxardıq. Yəni, 7-0, 10-7 hesabı ilə qutarıbsa, biz uduzmuşuqsa, bu oyuna baxmağın nə əhəmiyyəti, baxmamağın nə əhəmiyyəti. Fakt, biz uduzmuşuq. İkincisi, mən elə gəlir ki, Yaşar Vahabzadə heyəti müəyyənləşdirərkən, futbolçuya çağırarkən tam müstəqil deyil. Şimdi Bernard Lippert U21-dən gedib, hələ də AFFA-nın texniki direktordur. Nəyə görə? Mənə elə gəlir ki, Bernard Lippertin yenə də U21-ə təsiri var, heyətin müəyyənləşməsində haradasa onun da bir sözü keçir. İkincisi, 7-0 uduzan bir komanda, məsəl üçün, mən şəxsən, yəqin ki, havalimanında, o nəzarət buraxılış məntəqəsində ot işləsəydim, işimdən olmaq bahasını olsa belə, futbolçular Azərbaycana qaydanda onların pasportuna möhür vurmazdım, Azərbaycana giriş möhürü. Deyərdim ki, qardaş, götür pasportu, get xaricdə, hansı ölkədə sığınacaq alsan yaşama. Qardaş, qayıtma da bu ölkə. 7-0 ucumsan, sən Azərbaycanı biabur eləmişsən, Azərbaycan şərəfini alçatmışsan. Qayıtmayın bu ölkəyə, çıxın, gedin. Yaşar bəyəm açıqlama verib ki, 6 zədəlimiz var idi. İstəyirsən 16 zədəl olsun. Meydana 11 nəfərdən çıxmısan mı? Yenə də o Almaniyadan o heç kimə yararsız olmayan türklərdir. Kərəm Benke, Taşkın İltər, yenə onları gətirmişsinizmi? Yenə onları oynatmışsınızmı? Qardaş, qayıtmayın da. Yəni siz, ümumiyyətlə 21 yaş hələ insan özünə başqa sahə seçə bilər. Futbolla qutarsın bu insan, futbol oynamasınlar. Təhsili olan ali məktəbə imtihan versin, əgər orta təhsillər varsa. Bir ixtisas seçsinlər, universitetə daxil olsunlar, hansı bir sənətə yerəlsinlər. Savada olmayanda, qardaş, peşə məktəblərimiz çoxdur. Geçsinlər, biri bərbər olsun, biri bənnə olsun, biri maşın ustası olsun, nə çox sənət, biri rəngsaz olsun. Futbol oynamasınlar, qardaş, bunlar. Oynayırlarsa, bir də millidə oynamasınlar və bunları milliyə çağırmaq lazım deyil. U21-də gələcəyimiz, 2 ildən sonra bunlar deyir ki, Rəşad Sadov futbolla qutarsın. Rəşad, 40 yaşda ki, futbol oynamalıdır. Yerinə gələn bunlardır. Ceyhun Sultanov. Yəni, futbolda hələ hətta sənin futbol oynadığın dövrlərdə belə bu 21 problemi davam edirdi. O vaxtdan başlamışdı. Niyə düzəlmir? Və yaxud biz kimi qınamalıyıq 0-7 hesablı məqlubiyyətdə? Vallahi, o vaxtdan bu yana çox şey dəyişib Azərbaycan futbolunda. Biz o vaxt... Amma o 21 dəyişmir. O 21-ə gedəndə formamızı hələ, indi açıq deyirəm sənə, elə gəyib Sədərəydən almışdılar. O kurtkanın qolu çıxırdı, gedirdi, ondan gedirdi. O vaxtı futboluydu və biz... Spor görmürdüyü, heç bir şey görmürdüyü, sadəcə oyundan oyuna yığılırdıq, çıxırdıq.
Amma burada bir şey var ki, ha baxın, hamısı əsas heyətdə oynayan futbolçulardır. Və gedirik 7-0 uduruq, haradasa 3-4 ildən sonra da biz deyirik ki, biz qrup 5 ildən sonra çalışacaq ki, Avropanın qrupdan çıxaq Avropa çempionatına. Və 7-0 ilə biz qrupdan çıxa bilərik. 17 yaşlılarımız burada uduzdular. Və bizim gələcəyimiz haradadır? Necə gəlir? Prasineçki özü də fikirləşir ki, bu gün deyir ki, Azərbaycanda perspektiv futbolçular var. Və mən də maraqlıdır mənə, nəyin əsasında, hansı futbolçulara baxıb deyir ki, bizdə gələcək var. Düzdür, ola bilər. Haradasa 15-20 ildən sonra ki, hansı ki uşaqlar 12 yaşından oca buradan çıxıb gedəcək, Azərbaycanda futbol oynamayıb, legioner həyatı yaşayacaq. Çünki sənin 50-100-ə yaxın legionerin olmasa, sən heç vaxt İtaliya kimi futbol oynaya bilməzsən. Milli çempionatda oynayan futbolçularla heç vaxt İtaliya kimi futbol oynaya bilməzsən. Bu qanundur. Buradan çıxmalıdır. Bir futbolçumuz gedmir, Gürcüstanı götürün. Bütün 90% futbolçuları Avropadadır. Səpələniblər. Deməli, fikirlər bildirildi. Mən futbolçuların 90%-ni qınamıram. Legionerlərin Azərbaycana gətirilməsindən savayı. Onların burada işi yoxdur. Amma bir məqama vurgulamaq istəyirəm. Afban başçısı Elxan Məmmədov bu günlərdə mətbuata müsahibə verdi və klublarla bağlı son illərdə qruplarda oynaması Neftçi, Qarabağ, Qəbələni vurğulayıb və qeyd edib ki, 2007-ci illərdə Azərbaycan klub futboluna daha çox pul xərclənirdi o dönəmdə, amma heç bir uğur yox idi. Mən təşkilatçılıq baxımından söhbət tək puldan gedmir və Yaşar Vahabzadədən gedmir. 10 ildən artıq, 10 ildir səhvləndirəmsə, 7-8 ildir federasiyada çalışırlar. Təşkilatçılıq işi yüksək görülməlidir və Ceyhun bəy də vurguladığı kimi Lippertlər, ondan qabaq Beyti Fox artıq ABŞ millisindən qovulmaq dərəcəsinə gəlib çatıb, Yamayka Panama ilə bacarmırlar və 2008-dən elə Azərbaycan millisində Azərbaycan futbolunun evini yıxıb getdi. Təşkilatçılıq baxımından da işini bacaran insanlar iş başında olmalıdır və o maliyyədən də düzgün, dövlətimizin ayrılığı maliyyədən də düzgün istifadə olunmalıdır və Məşqlər Komitəsinə deyilən söz ki, onlar cavab deyildi Yaşar Vahabzadəyə, mən üzümü burada heç kimdən çəkinən insanlar da deyilik, futbol adamlarıyıq, mən üzümü futbol adamlarına tutub, o mövqeyi tutub insanlara bildirirəm ki, sizə bu da azdır. Gedin indi Yaşar Vahabzadəyə cavab verin, baxmayaraq ki, Yaşar Vahabzadə 10 ildə AFBA-dadır və onu ora gətirən Lippertlərdən danışılmır, kimlərdən danışılmır. Elə o Məşqlər Komitəsi də ona görə qurulmuşdu ki, sabah bir uğursuzluq olanda onların belinə bunlar hamısı yüklənsin. Məşqlər Komitəsi sözsüz ki, yəni sizin fikirləriniz bəllidir, amma əgər onlar da fikir bildiriblərsə, onu önə çəkiblərsə, müəyyən bir hissədə onların payına düşür mənim fikrimə görə. Ola bilər tam razı. Azərin Mirzabadov fikir bildirib ki, 4 namizəd irəli sürmüşdü, onlardan biri Yaşar Vahabzadə idi. Və 2-50 razılaşmışlar, Yaşar da seçilmişdir. Yaşar da, yəni bir-birlərin artıq, belə deyim, xırda da olsa artıq ittiham edirlər ki, günah kimdədir. Yəni, qırağda olan adam axtarırlar. Sultan, buyur. Sər mənim, gəlin o məşqlərdir, korpus... Məşqlər komitəsidir, hamısını qoyaq qarağa, açıq danışaq. Bu günləri, bu məşqlər, 10 dənə də gənə məşqi gətirin. Bizdə gənə deyirəm, yerli futbolçular, oynadığı çempionatda olan futbolçulardır. Bunlar 7-0 uduzacaqlar. Bunlar ondan, əli 7 yaxşıdırlar. Çünki bunlar Avropada futbol görmürlər. Mən bir qədər razılaşmam, Agolinin bir qədər əvvəl misal çəkdim. Albaniya millisinin əsas, belə deyim, 11-liyinin üzvlərindən biridir. Bizim çempionatda oynayan Fransada iştirak edəcək. Yəni, bizim çempionatın səviyyəsi o qədər də o 5 il, 10 il bundan qabaqdan aşağı deyil. Siz bir dənə Albaniya milli komandasının heyətinə baxın. Harada oynayırlar? Və bizim Azərbaycan milli komandasının heyətinə baxın, harada oynayırlar? Bizim Azərbaycanın... Avroliqan qrupunda Interə qarşı, Sentetinə qarşı, Tottenhamə qarşı, digər bəli, legionerlər də var və elə legionerlər də düşmüşkən, üzr istəyirəm bu ifadəni, vaxtı ilə Ramimi gətirib milləşdirməkdən və bugün milləşdirməkdənsə Almeida Reynaldo
oyun havası kimi Azərbaycan millisinə lazımdır və bunun üzərində işləmək lazımdır. Mən açıq gəldim. Burada mən öz fikrimi deyirəm. Mən nə var onu deyəcəm. Çünki bu günləri biz öz futbolçularımızın üzərinə gəlirik. İstər Prasineçkili, istər o birisi, istər bu birisi. Günah bizim hamımızda var. Çünki Əlbəttə. Azərbaycan futbolçuları Avropada yoxdur və onun da aqibətini 10 illərlə çəkəcək. Nə qədər ki Azərbaycanlı futbolçu Avropada çıxıb futbol oynamayacaq, heç bir klubda təmsil olunmayacaq və bizim milli komanda bu vəziyyətdə Azərbaycan futbolu necə Avropada ola bilər ki, bu gün Edis Rəfinin yerinə Coşun Diniyev oynasaydı, 19-20 yaşı var. Elnur Cəfərov oynasaydı, 19-20 yaşı var. İtaliya qarşı. Gəlin onda hamımız da günaha görək də. Yox. Kimlər vəzifəyə cavab? Bugün Ceyhun Sultanov Sumqayıtda menedirdirsə, Sumqayıt klubuna cavab deyirdi. Siz Azərbaycan futboluna cavab deyə ola bilmərsiniz. Amma Azərbaycan futbolunda neçə insanlar var ki, açıq Ceyhun Sultanov kimi, Tahir Süleymanov kimi və digər bizim layiqli jurnalistlər kimi sözünü deyirlər. Bundan danışmaq lazımdır. Vaxtımız artıq yekunlaşdı. Sizin hər birinizə təşəkkürümü bildirirəm. Çox maraqlı, ümid edirik ki, maraqlı bir veriliş alındı. Bir daha təşəkkürümü, minnətdarlığımı bildirirəm. Dəyərli vaxtınızdan ayrılıb bizə qonaq olduğunuza görə. Vaxtımız isə yekunlaşdı. Bu həftəlik gələn həftədə eyni vaxtda, artıq yeni vaxtda 23:35-də sizin görüşünüzə gələcəyik. Bu günlük bu həftəlik isə bu qədər. Sağ olun, salamat qalın. Çalışın futbolsuz qalmayın.